Salam əziz izləyicilərim, bu günlər mən sizlər üçün C vitamininin faydaları haqqında danışacağam. Sağlam və balanslı qidalanma xəstəliklərin qarşısının alınması və formada qalmaq üçün çox vacibdir. Əziz izləyicilər, belə faydalı videoların davamı üçün videolarımızı bəyənməyi, şərh yazmağı və Zəmbil TV kanalına abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Bədənin gündəlik funksiyalarını problemsiz yerinə yetirməsi üçün zülal, karbohidrat və yağların kifayət qədər qəbulu ilə yanaşı vitamin və minerallara olan ehtiyac da qarşılanmalıdır. Antioksidant vitaminlərdən biri olan C vitamininin yoluxucu xəstəliklərdən və xərçəngdən qorunmasında, immunitet sisteminin gücləndirilməsində mühüm rolu vardır. Bu səbəbdən C vitamini düzgün qəbul etmək və vitamin çatışmazlığının qarşısını almaq üçün balanslı qidalanmaya diqqət yetirilməlidir. Yaxşı bəs C vitamini nədir? C vitamininin faydaları nələrdir? Askorbin turşusu olaraq da adlandırılan C vitamini insan orqanizmində çox mühüm funksiyaları olan bir qida maddəsidir. Suda həll olunan vitaminlər arasında olan askorbin turşusu orqanizm tərəfindən istehsal oluna bilmədiyi üçün bütün ehtiyac qidadan alınmalıdır. Gündəlik tələbatdan artıq qəbul edilən vitaminlər bədəndən sidik və tərlə xaric olur. Onun çatışmazlığı zamanı qan azlığı, diş ətinin qanaması, dəridə ləkələr və göyərmələr, tez-tez xəstəlik və yaraların gec sağalması kimi negativ hallar müşahidə olunur. Vitamin C faydaları saymaqla bitməyən çox vacib bir qidadır. Bədəndə sağalmanı təmin edən C vitamini yaraların sağalması ilə yanaşı, sümük və dişlərin sağlamlığının qorunmasına da kömək edir. Bunlardan başqa, insan orqanizmində bir çox bioloji funksiyaların yerinə yetirilməsinə töhfə verən C vitamini antioksidant xüsusiyyətlərə malikdir. Bu şəkildə sərbəst radikallarla reaksiya verir və onları zərərsizləşdirir. Eyni zamanda immun sistemini gücləndirən C vitamini qışda soyuq dəymə olmaqla bir çox yoluxucu xəstəliklərə qarşı orqanizmi güclü sağaltdığı göstərən araşdırmalar var. Buna görə də hər bir insan gündəlik olaraq C vitamini ehtiyacını qarşılamağa diqqət etməli, bunun üçün də sağlam və balanslı qidalanmalıdır. Bundan əlavə C vitamini bəzi vacib faydaları bunlardır. Xroniki xəstəliklər riskini azaldır. Antioksidant qidalar bədənin təbii müdafiə mexanizmini gücləndirərək xroniki xəstəliklərin əmələ gəlməsinin qarşısını alır. Bundan əlavə, C vitamini qan təzyiqini aşağı salan təsirə malik olduğu göstərən araşdırmalar var. Qan liplərini balanslaşdırır. Bu xüsusiyyət sayəsində C vitamini kifayət qədər qəbulu ürək xəstəliklərinin inkişafını əhəmiyyətli dərəcədə azaldır. Dəmirin udulmasını artırır. Vitamin C, qida ilə qəbul edilən dəmirin bağırsaqlarda daha yüksək sürətlə sorulmasına imkan verən turşu mühiti yaradır. C vitamini qocalma səbəbi ilə tez-tez görülən demans, unutqanlıq problemi ilə mübarizə aparan bir qida maddəsidir. Araşdırmalara baxdığımızda C vitamini mərkəzi sinir sistemi yaxınlığında oksidləşmə və iltihabın qarşısını alaraq düşünmə qabiliyyətini və yaddaş gücləndirdiyi görülür. İmmunitet sistemini gücləndirir. Vitamin C bədəni infeksiyalardan qorumağa kömək edən limfositlər və fagositlər kimi tanınan ağ qan hüceyrələrinin istehsalını stimullaşdırmağa kömək edir. Bu sayədə immunitet sistemi güclənərək infeksiyalara qarşı əhəmiyyətli qorunma təmin edir. C vitamini bu meyvə tərəvəzlərdə zəngindir. Portağal, narinci, greyfurt, kivi, ananas, çiyələk, limon, qırmızı və yaşıl bibər, pomidor, zəfəri, çahı, təzə qızılgül, brokoli, çələm və ispanaq kimi tərəvəzlər C vitamini əhəmiyyətli mənbələrindəndir. C vitamininin həddindən artıq qəbulu bəzi sağlamlıq problemlərinə səbəb ola bilər. Həkimə müraciət etmədən C vitamini əlavələrinin istifadəsi tövsiyə edilmir. C vitamini müsbət təsirlərindən faydalanmaq və sağlamlığımızı qorumaq istəyirsinizsə, mütləq C vitamini mənbəyi olan qidaları gündəlik qidalanma planınıza daxil etməlisiniz.
Əgər sizdə C vitamini çatışmazlığı olduğunu düşünürsünüzsə və ya bununla bağlı əlamətlər yaşayırsınızsa, həkim nəzarətindən keçə və lazımi analizlər etdirərək vitamin əlavələrinə ehtiyacınız olub-olmadığını öyrənə bilərsiniz. Belə əziz izləyicilərim, hər birinizə təşəkkür edirəm. Zəhmət olmasa kanalıma abunə olun.